Salam. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Az yaşlılardan ibarət dəstə Şaqman markalı yük maşınını qarət etdilər. 36 yaşlı kişi qəzanın qurbanı oldu. Mənzil qarət edildi, 3 qol saat uğurlandı. Polisin saxla əmrinə tabi olmadı, digər maşınlara maddi ziyan vurdu. Avtoxuliqanlıq edən sürücü saxlanıldı. İşe getmək adı ilə evdən çıxan kişidən 2 aydır xəbər yoxdur. Təqaüd kartından pul uğurlayan şəxs saxlanıldı. Sabirabadda piyadanın ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. VAZ-2107 markalı avtomobil yolu keçən Sabirabad rayon sakini 36 yaşlı Elnur Xanışoğlu Mirzəliyevi vurub. Ağır kəllə beyin travması alan piyada təcili yardım maşını ilə Şirvan şəhər mərkəzi xəstəxanasına aparılarkən yolda keçinib. Meyit müayinə olunmaq üçün məhkəmə tibbi ekspertizasına göndərilib. Faktla bağlı Sabirabad rayon polis şöbəsində araşdırma aparılır. Tovuzda təqaüd kartından uğurluq edən şəxs saxlanılıb. Tovuz rayon sakini Hümbətovun təqaüd kartından pul uğurlanıb. Tovuz rayon polis şöbəsi əməkdaşları bununla bağlı əməliyyat keçiriblər. Əməliyyat axtarış tədbirləri nəticəsində Hümbətovun təqaüd kartından 277 manatı çıxararaq uğurlamaqda şübhəli bilinən aşağı üstsüzlük kənd sakini Məmmədov saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Şuşa şəhərciyində mənzil qarət olunub, məişət əşyaları uğurlanıb. Hadisə paytaxtın Sabunçu rayonu Ramana qəsəbəsi ərazisində məcburi köçkünlərin yaşadığı Şuşa şəhərciyində baş verib. Hadisə zamanı həmin şəhərciyin sakini İlqar Babayevə məxsus mənzildən dəyəri 1600 manat olan televizor, məişət əşyaları və 3 qol saat uğurlanıb. Sabunçu rayonu 12-ci polis bölməsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən 34 yaşlı Sərdar Qəzənov və 31 yaşlı Hikmət Qurbanov saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Bakıda Şaqman markalı yük maşınını qarət etdilər. Hadisəni törədən yeni yetimələr saxlanıldı. Xəzər rayonu Binə qəsəbə sakini Nahid Niftəliyev və məxsus Şaqman markalı yük avtomobilindən 700 manat dəyərində akkumulyator uğurlanıb. Xəzər rayon polis idarəsinin post patrul bölüyə əməkdaşları tərəfindən oğurluqda şübhəli bilinən yeni yetimələr 16 yaşlı Əli Cəfərov, 15 yaşlı Talih Abdullayev, 21 yaşlı Vüsal Qədirov və 32 yaşlı Rəşad Bəşirov saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində 5 nəfər saxlanılıb. Onlardan külli miqdarda narkotik vasitə götürülüb. Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olan şəxslərin tutularaq məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti əməliyyat tədbirləri keçirilib. Keçilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyasında şübhəli bilinən rayonun Qazma kənd sakini 52 yaşlı Elman Məmliyev saxlanılıb. Onun kənd ərazisində yaşadığı və baxış keçirilən zaman həyətyanı sahədə yerləşən pomidor yetişdirmək adı ilə inşa etdiyi istixanada diqqət çəkməmək üçün pomidor şitillərinin dibində əkib aqrotexniki qaydada qulluq göstərməklə yetişdirdiyi ümumi çəkisi 25 kg 440 qram olan 90 ədəd narkotik tərkibli çətənə bitkiləri və həmin bitki kollarının ətrafında qurutmaq üçün sərdiyi 7 kg 185 qram qurudulmamış marihuana aşkar edilərək maddi sübut kimi götürülüb. Pomidor əkmişdim əvvəlcə istixanaya, sonra da aprel ayının 3-ü toxum əkdim. 90 ağac əkmişdim. Sonra gəldi polis vətəndaşları məni tutdular. Polis şöbəsi əməkdaşlarının keçirdikləri digər bir əməliyyat tədbiri nəticəsində narkotik vasitə saxlamaqda şübhəli bilinən Balakən rayon sakinləri Qəhrəman Bayramov və onun idarə etdiyi Xəzər markalı avtomobildə sərnişin qismində yerləşən Mətin Məmmədov, Elvin Borayev və Elxan Əsədov saxlanılıb. Şəxs axtarış zamanı əvvəlki məhkumlar Qəhrəman Bayramov və Elvin Borayevdən narkotik vasitə heroin, Məmmədovdan isə 340 qram qurudulmuş marihuana aşkar edilərək götürülüb. Əvvəllər Cinayət Məcəlləsinin 237.1, 234.1 və 234.2-ci maddələrlə dəfələrlə məhkum olunmuş Bayramov Qəhrəman İlyas oğlu, Borayev Elvin Əli oğlu və Məmmədov Mətin İqbal oğlunun üzərlərində şəxsi axtarış aparılarkən onlar tərəfindən qanunsuz olaraq əldə edilib üzərlərində saxladıqları 2 qram narkotik maddə olan heroin və 340 qram narkotik vasitə qurulmuş marihuana aşkar edilərək götürülmüşdür. Həmçinin rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş növbəti əməliyyat tədbirləri zamanı rayonun Qazma kənd sakini Məmliyev Elman Məmmədoğlunun yaşadığı evin həyətyanı sahəsində baxış keçirilərkən
həyətindəki istixanada onun tərəfindən qanunsuz olaraq əkilib yetişdirilməklə kultivasiya edilmiş 90 ədəd 28 kilogram çəkidə külli miqdarda narkotik tərkibli çətənə bitkiləri və həmin bitkilərin ətrafında qurudulması üçün sərilmiş 7 kilogram qurudulmamış marihuana aşkar edilərək götürülmüşdür. Şəxs axtarış zamanı əvvəlki məhkumlar Qəhrəman Bayramov və Elvin Borayevdən narkotik vasitə heroin, Mətin Məmmədovdan isə 340 gram qurudulmuş marihuana aşkar edilərək maddi sübut kimi götürülüb. Faktlarla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb istintaq aparılır. Respublikanın daxili işlər orqanları gün ərzində baş verən 17 cinayətin üstü isti izlərlə açılıb 26 nəfər saxlanılıb. Əvvəlki dövrlərdən bağlı qalmış 4 cinayətin açılması təmin olunub. Axtarışda olduğuna görə ümumilikdə 7 nəfər, o cümlədən borçlu şəxs qismində axtarışda olan 1 nəfər saxlanılaraq aidiyyatı üzrə təhvil verilib. Respublikanın avtomobil yollarında 3 ağır yol nəqliyyat hadisəsi baş verib. Nəticədə 3 nəfər ölüb, 2 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 11 fakt müəyyən edilib. Binəqədi rayonunda sürücünün avtoxuliqanlıq etməsi görüntüləri sosial şəbəkələrdə yayılmışdı. Ravon markalı avtomobili idarə edən sürücü polisin saxla əmrinə belə məhəl qoymamışdı. Hətta bu azmış kimi avtomobili dövlət nömrə nişansız da idarə etmişdi. Həmin sürücü artıq polis əməkdaşları tərəfindən saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsindən verilən məlumata görə həmin nəqliyyat vasitəsini 33 yaşlı Zahir Zalov dövlət qeydiyyat nişanı olmadan idarə etdiyinə, Binəqədi qəsəbəsində avtoxuliqanlıq hərəkətlərinə, digər avtomobillərə maddi ziyan vurduğuna görə ona saxla işarəsi verilib. Sürət həddini aşaraq təhlükəli manevrlər edən sürücü yol polisinin dəfələrlə saxla işarəsi verməsinə məhəl qoymayaraq hərəkətlərini davam etdirib. Keçirilən müvafiq tədbirlərlə ərazidə süni sıxlıq yaradılaraq nəqliyyat vasitəsi saxlanılıb. Sürücü barəsində müvafiq araşdırmalar aparılmaqla onun barəsində İnzibati Xətalar Məcəlləsinin 511, 535-ci maddələri ilə inzibati xəta haqqında protokollar tərtib edilib. Sürücü barəsində toplanan materiallar rayon məhkəməsinə göndərilib. Binəqədi rayon məhkəməsinin qərarı ilə Zahir Zalov bir il sürücülük hüququndan məhrum edilməklə barəsində 30 gün müddətinə həbs inzibati tənbih növü tətbiq edilib. Bir itkin elanını nəzərinizə çatdırım. 57 yaşlı Nadir Qurbanoğlu Davudov yaşadığı Abşeron rayonu Məmmədli kəndi yeni məhəllədə yerləşən evindən bu ilin mart ayının ikisində işə getmək adı ilə çıxıb və bir daha geri qayıtmayıb. O, Keşlə və Nəsimi bazarında fəhləliklə məşğul olub. Əlamətləri boyu 167 sm, arıq bədən quruluşlu, gözlərinin rəngi qəhvəyi, saçlarının rəngi qara, ağ, seyrəkdir. Evdən çıxarkən əynində göy rəngli cins şalvar, ağ rəngli yun köynək, qara rəngli gödəkçə və qara ayaqqabı olub. Bu şəxsi görüb tanıyanlardan və yaxud barəsində məlumatı olanlardan 050 407 44 44 mobil nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Gördüyünüz kimi, heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.